Mühendis talebeler, Mersin Tedris Merkezi'nin mentik müellim Leyla Mehmet'le bugün sizinle rebuslar mevzusundan müeyyen bir izahlara bakarız. Ümumiyyətlə, rebusların daha sağ, rebusların başqa adı ədəd fiqur əlaqələri de adlanır. Və həqiqətən də biz bu mövzuda ədədlərlə fiqurların qarşılıqlı əlaqəsini görəcəyik. Gəlin testlər üzərində bəzi nümunələrə baxaq. Məsələn, ilk olaraq, birinci bu testə baxsaq, yəni 1126-ya baxsaq, burada nə görərik? Ümumiyyətlə, bu sual tipində rəqəmlərin diqqətlə baxsaq, əgər rəqəmlərin bəziləri kənarda verilib, bəziləri isə ortada yazılıb. Yəni, bu nə deməkdir? Biz bu sual tipində necə yanaşa bilərik? Kənarda verilən ədədlərdən ortada verilən ədədləri almalıyıq. Və bunları almaq üçün də nəyə diqqətlə fikir verməliyik? İlk olaraq, belə yanaşa bilərik ki, biz kənardakı ədədləri ayrı-ayrılıqda baxdıq, ortadakı ədədləri ayrı-ayrılıqda baxdıq. Kənardakı ədədlər üzərində müəyyən işlər görməliyik, müəyyən əməliyyatlar aparmalıyıq. Məsələn, toplam əməliyyatı, çıxma əməliyyatı, vurma və ya bölmə əməliyyatı aparmalıyıq ki, ortadakı ədədləri alaq. Məsələn, elə ilk öncə ən birinci və ən sadə əməliyyatımız olan toplam əməliyyatından başlasaq, biz qıradakı ədədlərə baxırıq. 15, 5 və 5 verib. Biz bunları toplasaq, gəlin yoxlayaq. 15 üstə 5 üstə 5. Bizə neçə verir? Bunun cəmi bizə 25 verir. Mən düşünürəm ki, 25 ilə mənə verilən, ortada verilən ədədin arasında hansı məntiqi əlaqə ola bilər? 25 ilə 5-ə baxanda 25 5-in kvadratıdır. Bizim bu qaydamızın, yəni qıraqdakı ədədlərin cəminin ortadakı ədədin kvadratı olması qaydasının düzgünlüyünü yoxlamaq üçün mən artıq bunun ikinci nümunədə də yoxlamalıyım. Gəlin bunda da yoxlayaq. Bizim belə ikinci nümunədəki ədədlərimiz 4, 4 və 1-dir. Və həqiqətən də mən diqqətlə baxsam 4, 4 və 1-in cəmi bizə 9 verir. 9 da 3-ün kvadratına bərabərdir. Deməli, bizim qaydamız belə oldu. Qrafdakı ədədlərin cəmi ortadakı ədədin kvadratına bərabərdir. Onda gəlin bizdən tələb olunan suala baxaq. Burada da yazılıb 12, 3 və 1. Biz 12, 3 və 1-in cəmini tapmalıyıq. Cəmi tapandan sonra düşünməliyik ki, bizim tapdığımız cəm ümumiyyətlə hansı ədədin kvadratına bərabərdir? 12 üstə 3 gələndə 15, üstə 1, 16 verir və 16'dır. Bərabərdir 4'ün kvadratına. Deməli, bizdən tələb olunan ədəd C variantıdır, yəni 4'dür. Bundan əlavə başqa bir sual nümunəsinə də baxa bilərik. Növbəti baxırıq 1138-ə. Ümumiyyətlə, bayaq dediyimiz kimi bu sual növündə də biz gördük ki, qıraqlarda müəyyən ədədlər verilir və qıraqdakı ədədlərdən biz ortadakı ədədləri almalıyıq. Bayaq da qeyd elədik ki, ən sadə əməliyyatdan başlayırıq, toplama əməliyyatından başlayırıq. Məsələn, biz elə bu misallara baxaq, toplama əməliyyatından başlayaq. 7, 4 və 9. Bunların üçün cəmini hesablasaq, bizə verir 20. Və 20 ilə 19-un arasında hər hansısa bir əlaqə düşünürük ki, yoxdur. Bunun ikincisini də yoxlaya bilərik. Yəni ilə 8, 5, daha doğrusu bizə verilən burada yoxlaya bilərik. 8, 5, 12-ni toplaya bilərik. Və onların hər hansısa birinin belə deyək də, məsələn, 28 ilə qarşılıqlı əlaqəsi yoxdur. Əgər qıraqdakı ədədləri mən toplasam, çıxsam, vursam, bölsəm, ortadakı ədədlə bir əlaqəsi olmadığını görürəmsə, ondan sonra bu sual tipini necə yanaşmalıyam? Ondan sonra biz diqqətinə nəyə fikir verməliyik? Bu ədədlərə artıq üçünü bir yerdə deyil də, məsələn, ikisini birlikdə baxa bilərik. Məsələn, düşünək ki, 9 ilə 4-ə baxıram. 9 ilə 4-ə də necə fikir verməliyik? Məsələn, bu ədədlərin ikisini toplamalıyıq. Məsələn, ondan 7-ni çıxa bilərik. Yəni, üçüncü bizdən verilən ədədi çıxa bilərik. Və ya onları bir-birinə vura bilərik. Üçüncü ədədlə toplaya bilərik və s. Müxtəlif yolları yoxlamalıyıq. Sadəcə olaraq burada diqqət yetirmək olduğumuz məqam ondan ibarətdir ki, biz bu toplama, çıxma əməliyyatlarını yerinə yetirəndə bunlara sırayla baxmalıyıq. Yəni, qarşı baxmalıyıq. Qarşı baxsaq, çaşarıq. Məsələn, tutaq ki, mən 9 ilə 4 əməliyyatını götürdüm. 9 ilə 4 ədədlərində üzərində yəni müəyyən əməliyyatları yoxlayıram, toplayıram, çıxıram, vururam, böldürəm. Eğer cavabı ala bilmirəmsə, artıq sırayla keçir. Məsələn, 7 və 9 və yaxud 7 və 4-ü yoxlamalıyam. Sadəcə olaraq burada bizdən tələb olunan şey ondan ibarətdir ki, diqqətli olaq və ədədlərə belə deyək də, sırayla qarşı şəkildə yoxlamayaq. Mən məsələn 9 ilə 4-ə baxanda ilk olaraq yoxlayaq, müəyyən şeyləri yoxlaya bilərik. 9 ilə 4-ün cəmini yoxlaya bilərik. 13. 13-dən 7 çıxanda 19-un hər hansı bir əlaqəsi yoxdur.
Deməli, yalanıyorsun, biz artık keçib başqa rəhbər yoxlayaq. Məsələn, 7 ilə 4 yoxlayaq. Məsələn, ən benzi toplama əməliyyatından başlayaq. Çünki ən sadə əməliyyatımızdır. 7 ilə 4-ə baxsaq, ümumiyyətlə, 7 ilə 4-ün ən benzi cəmininə baxaq. 7 üstə 4 bizə verir 11. Məsələn, mən 11-dən 9-u çıxsam, cavab alıram 2. Amma 19-dan hər hansı bir əlaqəsi yoxdur. Demək, toplama əməliyyatı deyil. Onda növbəti nəyə baxa bilərik? Vurum əməliyyatına baxa bilərik. Gəlin 7 ilə 4-ü bir-birinə vuraq. 7 vur 4, bizə verir 28. Mən indi tapdığım 28 ilə buradakı 9 ədədinin ikisindən olan arasında müəyyən qarşılıqlı əlaqə tapmalıyam və həmin qarşılıqlı əlaqədə bizə 19 verməlidir. Biz düşünürük ki, 28 ilə 9 arasında hansı əməliyyatı aparsaq 19 verər. 28 ədədindən 9 ədədindən çıxan zaman biz 19 alırıq. Deməli, qaydamız necə oldu? 7-ni 4-ə vururuq. Hasildən aşağıda bizə verilən rəqəm çıxır. İndi bizim bu qaydamızın düzgünlüyünü yoxlamaq üçün mütləq şəkildə bizə digər verilən nümunədə bunu yoxlamalıyıq. Yəni bunu bütün misallarda eləməliyik. Məsələn, mən ən birincisində alıramsa, bizə elə bir şeylər verilə bilər ki, tutaq ki, birincisində yoxlayıram alınır, amma ikinci nömrədə verilir və ikinci nömrədə biz yoxlayanda alınmır. Onun üçün də belə şeylərdə diqqətli olmalıyıq və tapdığımız qaydanı yenildi ikinci nömrədə də yoxlamalıyıq. Gəlin yoxlayaq. 8-i və 5-i bir-birinə vururuq. 8 vur 5, burada qeyd eləyək. 8 vur 5, bərabər 40. Mən tapdığım 40-dan 12-ni çıxan zaman bizə 28 verir. Demək, tapdığımız qayda düzdür. Ona görə də indi bizdən həlli tələb olunan misalda nə eləməliyik? 9-u 3-ə vurmalıyıq. 9-dan 3-ün hasilindən 6-nı çıxmalıyıq. 9-u 3-ə vuran zaman biz alırıq 27. 27-dən 6-nı çıxan zaman cavabımız eləyir 21. Deməli, cavabımız D variantıdır. İndi isə gəlin başqa tip maraqlı nümunəyə baxaq. Məsələn, baxaq 1122. Belə bir nümunəyə baxaq. Tez-tez qarşılaşa biləcəyimiz bir sual növüdür, maraqlı bir sual növüdür. Deməli, biz bu suala necə yanaşırıq? Bu sual növündə biz belə şəklimiz insana bənzəyir. Yəni, burada əllərə ayrı şəkildə baxa bilərik. Ayaqlara ayrı şəkildə baxa bilərik və onların hər hansı bir qarşılıqlı əlaqəsindən bizdən tələb olunan müəyyən ədəd alırıq, yəni yuxarıdakını ala bilərik. İndi nə edə bilərik? Biz qeyd edirik ki, ən sadə əməliyyatdan başlayırıq. Ümumiyyətlə, rebuslarda işləyən zaman həmişə ən sadə əməliyyatdan başlayırıq. Ən sadə əməliyyatımız da toplamadır. Gəlin onda belə eləyək. Əllərə və ayaqlara ayrı baxaq. Ayrı-ayrı da bunları toplayaq, çıxaq, vuraq, bölək, görək hansı əlaqə var. İlk olaraq nə edək? Birinci toplama əməliyyatını eləyək təbii ki. Mən əldə verilənləri topluyuram. Yəni 9-u və 7-ni ayrı şəkildə topluyuram. Cavabı 16. Burada verilənlər, burada verilənlər ayrı şəkildə yoxlanır. İndi aşağıda da ayaqlara ayrı şəkildə baxırıq. 4-lə 6-nı toplayaq. Bu da bizə verir 10. Mən tapdığım 16 ilə 10 ədədindən müəyyən olan arasında əlaqəni tapmalıyam və həmin əlaqədən yuxarıda bizdən tələb olunan, yəni 6-nı almalıyam. 16 ilə 10-un qarşılıqlı əlaqəsi ondan ibarətdir ki, 16-dan biz 10 çıxan zaman bizə 6 verir. Deməli, qaydamız necə oldu? Əllərin cəmi çıxılsın, ayaqların cəmi bizə yuxarıda bu baş hissəsində olan işarənin burada tələb olunan ədəd verir. Onda qaydamızın düzgünlüyünü bilmək üçün gəlin ikincisini də yoxlayaq. Mən əlləri topluyuram. 11 üstə 5 gələn zaman bizə verir 16. Bundan çıxıram aşağıdakı ayaqları. Yəni 8 üstə 3, 11 verir. Bu da bərabərdir 5-ə. Burada da 5 verildi. Deməli, qaydam düzdür. Onda gəlin ümumi cavabı tapaq. 8-in üstə 9 gələndə bizə verir 17. Mən 17-dən ayaqların cəmi 2 var. 4-ün cəmini çıxıram. Yəni 6-nı çıxıram. Cavabım eləyir 11. Deməli, düzgün cavab E variantı. İndi isə gəlin belə bir sual növünə baxaq. Burada da bayaq dediyimiz qaydanın əslində oxşardır. Biz bu sualda da baxanda ilk öncə əllərə ayrı baxırıq, ayaqlara ayrı baxırıq və sonda nəticəni tutmağa çalışırıq. Sadəcə olaraq biz burada necə yanaşırıq? Əllərlə ayaqlara baxsaq, məsələn, burada əllərdə bizə verilir 1 və 8. Biz artıq bu 1 və 8-i belə deyək, birlikdə 18 kimi baxmalıyıq.
Yani bu saat günde ümumiyyətlə fərqli verilə bilər. Həmişə. Biz bağçı nümunədə bir və səkkiz kimi aydınlığa baxdıq. Məsələn, onun zəmini tapdıq. Ayaqların zəmin çıxdı aldığımız nəticədə. Burada isə artıq bir və səkkiz kimi deyil, ədədə 18 kimi baxırıq. Aşağıdakı ədədə eyni ilə 23 kimi baxsaq, 18 ilə 23-ün zəmi bizə yuxarıdakı ədədir. Yəni 41-i verir. Biz qaydamızın düzgünlüyünü yoxlamaq üçün ikinci nümunəni de yoxlayırıq. Eyni ilə burada da 4 və 7 kimi deyil, 47 kimi baxırıq ədədimizə. 47 üstə 29 gələndə 76 alınır mı? Bəli alınır. Deməli, mən tapdığım qayda düzgündür və belə deyək də həlli ödəyir. Ona görə də biz artıq cavabı tapmaq üçün burada nə edirik? 43-ün üzərinə müəyyən bir ədəd gəlməliyik. Məsələn, bura hələ için x qoyaq. 56 almalıyıq. Biz x-i tapmaq üçün 56-dan 43-ü çıxarırıq. 56-dan 43-ü çıxanda biz tapırıq 13. 3-ü verir. Demək, bizdən tələb olunan sual işarəsi 1 olmalıdır. Yəni, 43-ün üzərinə 13 gələn zaman cavab 56 tapırıq. Onun görə də bizim cavab variantımız C variantıdır. Daha fərqli bir sual növlərinə baxsaq. Məsələn, burada ən çox düşə biləcək sual növlərindən belə bir sual, piramida sualına baxaq. Piramida sualı belə deyək də məşhur suallardan biridir və çox tez-tez düşünməyə sınavlarda falan, imtahanlarda falan görə bilirsiniz. Burada bu suallara ümumiyyətlə necə yanaşırıq? Bizə verilən ədədlərdən, məsələn bu verilən iki ədəddən, üçüncü özünün birləşdiyi ədəd alınır. Və onların arasında hansı əlaqə var? Məsələn, biz 2 ilə 4-ə fikir versək, 2 və 4-dən 8 ədədi alınır. 2 və 4-ün hasili elə bizə 8 verir. Qaydamız düzdür ya deyil, onu yoxlamaq üçün eyni ilə başqalarına da baxaq. Məsələn, 4 ilə 1-in hasili bizə burada 4 verir. 1 ilə 5-in hasili bizə burada 5 verir. Eyni ilə 8 ilə 4-ün hasili bizə 32 verir. 4 və 5'in hasili bize 20 verir. Demek ki, ben sual işaretini tapmak için 32 ile 20'nin hasilini tapmalıyım. 32 ile 20'ni birbirine vuran zaman cevabımız 50-640. Başka bir piramida sualına da bakabiliriz buradan. Mesela böyle bir numaralı suala bakalım. Burada da eyniyle biz bize verilen iki adetten üçüncü ədədi almalıyıq. Burada qaydamız nədən ibarətdir? 12 və 10-dan 22 alınır. 12 və 10-dan 22 almaq üçün elə bunları ən sadə olaraq toplasaq, cəmi bizə 22 verəcək. 10-dan 5-in cəmi bizə 15 verəcək. 5 və 9-un cəmi bizə 14 verəcək və s. Məndən k tələb olunur. K da bərabərdir. Aşağısında aşağı baxıram. 15 və 14-ün cəmini. 15 üzərinə 14 gəldiyiniz zaman cavabımız alınır. 20 9. Demek cevabımız A variantıdır. Evet, de burada maraqlı bir sual var idi. Buna baxaq. Məsələn, 52-ci sualdır. Bu da eyni bir piramida sualıdır. Bəs burada necə belli? Məsələn, biz elə yoxlayaq. 6 ilə 5 yoxlayaq. 6 ilə 5 ilə 11 alırım. Mən fikirləşəm. 6 ilə 5 toplayan zaman 11 alırım. Bəli. Kən qaydanı o birilərini de yoxlayaq. 5 ilə 3 toplayıb 8 alırım. Demek hələ ki düz gedirik. Üçüncü sıranı yoxlasaq. 3 ilə 9-dan 21 alıb. Demək, qaydamız fərqlidir. Yəni, toplama deyil. 9 ilə 4-dən 31 alıb. Demək, mən fikirləşim, 3 ilə 9-dan 21-i necə ala bilərəm? Sadəcə olaraq 3 ilə 9-u toplayıb, 3 ilə 9-un cəmi bizə verir 12. 3 ilə 9-un cəmini tərs yazıb. Biz ümumiyyətlə, müxtəlif mövzularımızda tərs yazılışı tez-tez görürük. Sadəcə olaraq ədədlərin cəmini tapıb və cəmini tərs yazıb. Eyni ilə 9 ilə 4-ün cəmini də bizə 13 verir. 13-ün tərsi ədədlərin elə deyil, yerini dəyişir. O da 31 verir. İndi biz cavabımızı necə taparız? Bizə verir 8 və 21. 8 ilə 21 toplayan zaman eləyir 29. Biz artıq cavab variantlarında 29-u deyil, ədədlərin yerini dəyişib 92 yazmalıyıq. Demək, düzgün cavabımız C variantıdır. Bir de məsələn, fərqli və maraqlı sual növlərindən olan bir suala baxmaq istəyirəm. Məsələn, biz belə bir suala baxsaq, burada belə deyək de, bizim müəyyən nüfuzlar verilir və bu sual haqqında şəkən ümumiyyətlə qeyd edirik ki, eğer bu sualların da
Eyni figürden bir neticine verilirse, biz bunların en birinci sistemlerini yoklamalıyıq. Məsələn, necə yanaşırıq? Sadece o üçbucağın içindeki ədədlərin cəmini toplayıram. 9 üstüne 1 gəlirəm, üstüne 4 gəlirəm. Burada da cəmimiz bizə verir 14. Gəl ikinci nömrədə yoxlayaq. Ha, ikinci nömrədə bizdən K tələb olunur. Üçüncü nömrədə M tələb olunur. Dördüncü nömrədə yoxlayaq. 7 üstə 2 üstə 5. Yəni bunların üçünün cəmi. Yenə toplayan zaman bizə 14 verir. Deməli, qaydamız nədən ibarətdir? Əgər fiqurlarımız, belə deyək, eyni fiqurlardan bir neçə dəfə verilirsə, təkrarlanırsa, deməli, onun arasında müəyyən əlaqə var və əlaqə olan cəmlər arasındadır. Biz ikisinin də cəmini eyni tapdıq. Hər ikisini 14 tapdıq. Deməli, mənim bu üç bucağımın cəmi də 14 olmalıdır. Eyni ilə bu üç bucağımın cəmi də 14 olmalıdır. Onda mən belə nəticəyə gəlirəm ki, 6 üstə K üstə 3 gələn zaman mən 14 almalıyım. Onda K bərabərdir 5-ə. Burada da 8, 0 və M-i toplasam mən 14 almalıyım. M də bərabərdir 14 çıxılsın 8, yəni 6. Mən K-nı da tapdım, M-i də tapdım. Sonda məndən K-nın, M-in hansını istəyir? 5-i 6-ya vuran zaman biz alırıq 30. Ama oxşar bir dənə de belə bir suala baxa bilərik. Məsələn, burada. Məsələn, baxaq 104-cü sualı. Burada da eyni ədəd, eyni fiqurdan 3 dənə verim. Yəni, fiqurlar təkrarlanır. Bunu da belə yanaşa bilərik. Cəminə baxsaq, 9 üstə 1 üstə 5 bizə cəm olaraq verilir. 15. 4 üstə 6 üstə 5, bunu da cəmi 15 verir. Deməli, bunların üçün də cəmi 15 verilməlidir. Mən sol aşağısını yenə yazıram x. X üstə 8 üstə 3 bizə verir 15. X də buradan tapdıq 4. Ədədimiz 4-ə bərabərdir. Bu gün də izahımız bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı oldu. Növbəti izahlarda görüşənədək.